Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Bugünkü videomuzda bal çəkimi haqqında qısaca danışacağam. Balın necə çəkilməsi və necə süzülməsi qaydalarını qısaca da olsa izah etməyə çalışacağam. Əziz dostlar, videoya keçməmizdən əvvəl nəzərinizə çatdırıram ki, mən professional bir arıcı deyiləm və odur ki, fikirlərinizi şərh bölümündə yazmağınızı xahiş edirəm. Çəkilməyə hazır şanlar, yəni tamamilə balla doldurulmuş şanlar çəkiləcək yerə gətirilir. Bir qayda olaraq bu yer arılardan və arıxanadan uzaq olmalıdır. Yoxsa bal süzülərkən arıların hücumuna uğrayarsınız. Üz qabığı təmizlənir. Buna arıçı dilində balın qaymağı da deyilir. Hansı ki, arılar şanın üzünü bəramum deyilən bir mumla örtürlər. Gördüyünüz bu darağa bənzər metal əşya ilə, metal alətlə diqqətlə şanların üz qabığı götürülür. Üz qabıqları götürüldükdən sonra təmizlənildikdən sonra şanlar bal çəkən maşının içərisinə yerləşdirilir. Dediyim kimi, üz qabığı təmizlənmiş şanlar bal çəkən maşının içərisinə düzülür. Bal çəkən maşınlarının içərisinə adətən bu cür bal çəkən maşınlarının içərisinə adətən 4 dənə şan yerləşir. Gördüyünüz kimi, şanların üz hissəsinə plastik setkadan bir setka qoyulur. Bu da maşının içərisində maşının hərəkəti zamanı şanların dağılmasının qarşısına alır. Şanlar bal çəkən maşının içərisində yerləşdirilir, qapağı bağlanır və maşının dəstəyi çevrilərək hərəkətə gətirilir. Əslində bağlanmasa da olar. O qədər də vacib deyil ki, qapağı bağlansın. Gördüyünüz kimi, bal çəkən maşının dəstəyi müəyyən surətə qədər hərəkətə gətirilir. Çox da möhkəm surətlə çevirmək olmaz, ona görə ki, şanları körləyə bilərsiniz. Həddindən artıq sürətlə çevirsəniz, şanlar körlana bilər. Balın süzülmə qaydası belədir ki, mərkəzdən qaçma qüvvəsinin təsiri ilə, şanlar çevrilərkən mərkəzdən qaçma qüvvəsinin təsiri ilə şanlardan çıxan bal qabın içərisində, bal çəkən maşınının bu xəzinəsinin qabının içərisində sıçrayır, oradan da dibə süzülür. Və ya da unutmadan bir şeyi bildirim ki, maşının aşağı hissəsində süzmə kranının bağlı olduğuna əmin olun. Beləcə, balın, şanların bir üzü süzüldükdən sonra gördüyünüz kimi götürülür, çevrilir digər üzünə. İndi aydın görəcəksiniz ki, baxın, bu üzündə şan süzülüb, bal qalmayıbdır. Digər üzündə, bax, bu digər üzündə bal var. Digər üzünə çevrilir və təkrar proses təkrarlanır. Əziz dostlar, mən bal çəkərkən orada atamın yanında durmuşdum. Bal çəkən maşının hərəkətindən külək əmələ gəlir. Külək arının gətirib ora yığdığı balın, gülünün, çiçəyinin, tozunun iyini ətrafa yayır. Bir anlıq özünü güllərin, çiçəklərin qoynunda hiss edirsən. O dərəcədə gözəl bir ətir yayılır ətrafa. Yəni desəm ki, bunu hansısa bir gülü qoxlayaraq duya bilərsiniz, mümkündür. Çünki 1001 çiçəkdən çəkilmiş ətir var orada. Budur, proses tamamlanır və beləcə aşağı hissədə olan krantı açırıq. Təmiz balımız hazırdır. Bal süzülür. Bəzən olur ki, insanlar bu balı necə olur? O da ki, professional olmayan insanların çəkdiyi ballar belə təmiz olmur. Onu 2 dəfə süzmək lazım olur. Və yaxud hansısa bir süzgəçdən keçirilir. Bu kranın altına süzgəç qoyulur. Hansısa bir süzgəçdən keçirilir. Gördüyünüz kimi bizim balımız tərtəmizdir. İkinci dəfə onu süzməyə, yəni süzgəçdən keçirməyə ehtiyac yoxdur. Və sonda, əziz izləyicilər, sizdən kanalıma dəstək olmağı xahiş edirəm. Beləliklə, videolarımı bəyənib, like etməyinizi rica edirəm. Sağ olun, yeni videolarda görüşənə təşəkkür edirəm.